Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində dayanacağa çox yaxın bir məsafədə 2 mərtəbəli, 4 otaqlı, tam təmirli həyət evi təklifimiz var sizlərə. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Gördüyünüz kimi geniş həyəti var, bisetkası var, şəlaləsi var. Çox gözəl zövqlə təmir olunmuş bir evdir. Tam yaşayışlı ərazidə yerləşir. Qaz, su, işıq daimidir. Sənəd kupçadır. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Yaxınlığında məktəb, dayanacaq, ticarət obyektləri var. Evimizin fundamenti beton karkaz, mərtəbələr arası monolit beton cütdaşla inşa edilib, yerdən hündür kürsülüdür. Evin yan hissəsində isə əlavə olaraq kiçik bir həyət hissəsi var ki, əlavə veşlərin yığılması üçün də rahat şəkildə istifadə etmək mümkündür. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbənin dəhlizinin döşəməsi istipoldan ibarətdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Ətraflı tanış olaq. Burada yerləşir evimizin qonaq otağı. Çox geniş qonaq otağı var. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada isə yerləşir evimizin mətbəxi. Mətbəxin də döşəməsi istipoldan ibarətdir. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı, eyvanı və geniş dəhlizi ətraflı tanış olaq. Yataq otaqları ilə tanış olaq. Bir daha qeyd edirəm, Masazır qəsəbəsində yerləşir bu gözəl həyət evimiz. Sənədi kupçadır. 115 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Çox gözəl, mükəmməl bir ərazidə yerləşir. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Və sonuncu, üçüncü yataq otağı və ikinci mərtəbənin sanitar qovşağı.